Asıl oğlu, Ağdam rayonu sakini, bu da mənim qızım. Hal-hazırda yolda maşın vurubdu. İndi maşın zədələri var belində. Belindən də əlavə şəkər xəstəsidir. Kimdə 4 dəfə insulin vurur. Dövlətimiz düzdür, şəkər dərmanıdır, hər şeydir, təmin eləyir. Amma bu sosial yardıma görə, bu uşağın 6 aydır sosial yardıma görə, bu uşağın sosial yardımın ikinci dəfədir üstümüzə qaytarlar. Birinci dərəcəli özdə şəkərdir. Burada da bunun epikrizləri. Mən bunu özümdən demirəm. Yəni bunu... Sonuncu dəfə nə zaman müalicə etdirmişsiniz, yəni həkim aparmışsınız? Sonuncu dəfə 15 gün bundan qabaq 6 nömrəli klinikada şəkər diabet xəstəxanasında yatıbdı, yəni müalicə üçün. O barədə dövlətimiz eləyib, deyənmərəm. Amma bunun 18 yaşınacan sosial yardım düşdüyünə görə hal-hazırda buna sosial yardımın vermir. Tam sağalması üçün həkimlər nə deyib? Tam sağalması üçün həkimlər deyir ki, əgər imkanın olsa, yaxşı müalicə elətdirə bilsən, təbii ki, olar. Nə qədər maliyyə lazımdır? Valla, maliyyəni deyənmərəm. Maliyyəni indi həkimin özü gərək məsləhətləşir. Mən o barədə... Təxminən deyib sizə nə qədər? Təxmini deyib, yalandan deyənmərəm. Yəni sizin də imkanınız yoxdur? Yox, xeyr, imkanım olsa mən burada yaşamaram ki. Yaxşı yerdə yaşayaram, yaxşı. Elə düzdür işim də yox. Deyəm ki, özüm aparam bunu hansısa bir dövlətdə ya öz Azərbaycanımızda elə də güclü mənim imkanım yox. O da oğlum İlhamdır, aprel döyüşlərində olub. Canan prezidentimizin adını daşıyır. Xahiş edirəm, dövlətimizdən bizə də köməkliyi eləsin. Elə bir mənə yox, elə buradakı hamıya. Səfərlə minayı. Ya xəstəliniz var da nə deyə bilərsiz? Necə hiss edirsiniz indi? Soluram, yaxşı oluram. Çox vaxtı qılçalarım ağrıyır maşın vurduğuna görə. Şəkərdən də elə əzər çəkərim ki, gözlərim tutulur, görə bilmərəm. Neçə yaşınız var? 12. Buyurun, müraciət edin, yəni sizə köməkliyə eləmək istəyənlər bəlkə var. Dövlətimizdən, nə bilim? Dövlətimizdən mən ancaq xaşı edirəm. Bizə kömək eləsin. Buranın ünvanı və əlaqə nömrənizi zəhmət olmasa deyərdiniz. Binəqədi rayonu, Azərbaycan ikinci idarəsi, birinci mədən, korpus 18. Telefon nömrəniz? Telefon nömrəm 051-776-6959.